günləri xanəndəmiz Bəyim xanım Vəliyeva bizimlə bərabərdir. Bəyim xanım, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun bir daha. Sabahınız xoş gəlmişsiniz. Xeyir olsun. Bəyim xanım, yeni işlər var? Var. Var. Biraz. 2 dənə təzə yeni mahnılar var. Bugün ifa olunacaq. İkisi də ifa olunacaq. İkisi də ifa olunacaq. Bilirsiniz axı mən təzə iş olanda ancaq gəlirəm. Xeyirli uğurlu. Yəni bu Azərbaycan mahnısı da yenidir. Bu mahnıya görə də bəstəkarımız Namiq Zeynalova, sözləri Aygün xanım, Akif qızına aiddir. Onlara minnətdaram. Yəni biz də Olimpiada oyunlarına görə istədik ki, bir Azərbaycana dəstək olaq və bu cür Avropa oyunlarında. Çox sağ ol. Əslində dəstəyə ehtiyacımız olduğu üçün sən də bizimlə bərabərsən. Təşəkkür edirik sənə.